Qoşulsun herkes müəllimlər. Sınaq 9-14-ün izahına başlayırıq. Birinci sualla başlayırıq. Hansı qoşa samit cütlüyü fərqli tələffüz olunmur? Fərqli tələffüz olunmur. T, t, hət, ta, hət, da fərqli tələffüz olunur. Q, q, məsələn 8 yazdı 8 deyilir, fərqli tələffüz olunur. Hop parmak yazı hop banmak tərəfsiz olunur. Toqqa yazılır, toqqa deyilir. Ama qoşa c, təəccüb sözün kökündə olanda fərqlənmir. Söz kökündə qoşa b, qoşa c, qoşa d, l, m, n, r, v, f, z, s. Bu qoşa samitdə söz kökündə olanda fərqlənmir. Məsələn, ola bilər ki, bu sözü veribdir təəccüb sözündə. Təəccüb burada deməli lap köhnə qayda ilə belə olsa təhsil nazirində nazir böyük olmalıydı. Yeni qaydada olsa təhsil də kiçik, nazir də kiçik, ikisi də kiçik olmalıdır. Ona görə də burada doğru cavab olacaq B bəndi. Fövqəladə Hallar Nazirliyi. Hallar. Nazirlikdən söhbət gedirsə demişdik ki, bunlar hamısı böyük hərflə qurum, müəssisə, dövlət qurumları. Bunlar deməli böyük hərflə yazılmalı idi. Sonra üçüncü sual. Sual işarəsinin yerinə yazılmalıdır. Sual işarəsinin yerinə yazılmalıdır. Görək nədir bu? Sadə sözdür. Tələffüzü fərqlənir. Təkibində iki kar samit var. Qəlb sözünün yazışla tələffüzü fərqlənmir. Çünki bu p olsa məna dəyişəcək. Bu bizə lazım deyil. Usta yazılır, usta deyilir, tələffüz fərqlənir. Aha, sadə sözdür, bəli. Tərkibində iki kar samit var. Tələffüz zamanı t, d-yə çevrilir axı. Bir dənə oldu, s. Ona görə bizə lazım olmalıdır. Naxoş sözünün ümumiyyətlə yazılış tələffüzü fərqlənmir. Qorxunc, qorxunc fərqlənir, amma sadə söz deyil. Qorxmaqdan qorxunc getdi. Deməli, üstə cavab olur, a bəndi. Kənd sadə sözdür. Tələffüz fərqlənir, t formasında. Tərkibində iki kar samit var. Q və T. Bütün xüsusiyyətləri ödədi. Bəli. Deməli, üstə cavab olacaq A bəndi. Diş sözünün leksik təhlilinə aid hansı fikir doğrudur deyə bizdən soruşur. Baxaq görək. Amonim kimi işlənə bilir. Bu çox mənalıdır axı. Sən insanın dişi, darağın dişi. Bu çox mənalı getdi. Tək mənalı sözdür. Tək mənalı yox. Çox mənalıdır. Antonim var, səhvdir. Sinonimi var, səhvdir. Əsas məna ilə yanaşı törəmə məna da daşıyır. Əsas məna ilə yanaşı törəmə məna, yəni məcazi məna deyək. Məcazi məna, bəli, çox mənalı, doğrudur. Yəni sözün ilkin əsas mənası onun həqiqi, sonradan qazandığı əlavə törəmə mənası onun məcazi mənası adlanır. Və bu həqiqi mənada da işlənə bilir, məcazi mənada da işlənə bilir. Çox mənalı sözdür. Ona görə 4-də cavab olacaq. E bəndi mənimlə. Sonra gəldik. 5-ci sual. Hansı nitq hissəsinə aid mürəkkəb söz bitişik yazıla bilməz deyə bizdən soruşur. Deməli, bitişik yazıla bilməz. İçində bitişik yazılan var. Əvəzlikdə filankəs var. Sifətdə var. Feildə yoxdur, amma istisna olaraq var da sağollaşma, xuda hafizləşmə, xoşallanmaq. Amma bitişik yazılan mürəkkəb say yoxdur. Ya defisinə yazılır 3, 4, 5, 6, 10, 15 ya da ki bir sıra, bir çox, ayrı yazılır. Bitişik yazılan forması yoxdur. Ona görə də 5-də cavab olacaq C bəndi müəllimlər.